Hər vaxtınız xeyirli olsun. Xırdalanda 3 otaqlı həyət evi satışa çıxıbdır. Ev tam təmirli vəziyyətdədir. Bir daha bax bu evin üst görünüşü, bax burada belə bir həyəti qalıbdır ki, rahatlıqla maşın həyətinə yerləşir. Yolu asfalt çəkilibdir. Ev kürsülüdür. Pəncərələr göründüyü kimi şəbəkə sistemdə yığılıb. Zirzəmisi var, isitmə sistemi kombi sistemidir. Sayğaclar artıq qoyulubdur. Həyətinə daş döşənib və trap xətti çəkilib. Qaz, su, işıq, bütün kommunal xətlərin hər biri çəkilibdir. Evə daxil olduqda belə bir geniş dəhlizi, döşəməsi taxtadır. Belə bir otaqları, qapılar, keyfiyyətli qapılar qoyulubdur. Sol tərəfdə belə bir zal otağı yerləşir. Zal, mətbəx bir yerdə, belə deyək. Mətbəx studiya kimi bax burada mətbəx mebel içində yeri hazır vəziyyətdə saxlanılıbdır. Yəni gələcəkdə istəsə, istəyən olsa buranı da bağlamaq mümkündür. Bağlayar mətbəxlə zal otağında ayrılıq yaradıb araya məsafə qoya bilər. Otaqların qapıları dəhlizə açılır. Bura bir yataq otağı, ikinci bir otağı. Burada isə üçüncü bir otağı yerləşir. Göründüyü kimi ev tam təmirli vəziyyətdədir, döşəməsi taxtadır. İsitmə sistemi kombi sistemidir və bura isə hamam otağıdır ki, metlaq kafelidir. Aksesuarlar da göründüyü kimi hər biri qoyulubdur. Qiyməti bu evin 60 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.